Təhrizlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat-axtarış tədbirləri zamanı rayonun müxtəlif ərazilərindən silsilə uğurduqlar etməkdə şübhəli bilinən, əvvəllər eyni əmələ görə dəfələrlə məhkum olunan 4 nəfər şəxs saxlanılıb. Onlar Quba rayon sakini Rəşad Quliyev, Beyləqan rayon sakinləri Nadir Nadirli, Bəxtiyar Nərimanov və Gəncə şəhər sakini Royal Hüseynovdur. Araşdırmalar zamanı məlum oldu ki, həmin şəxslər qabaqcadan əlbir olaraq rayon ərazisində olan evlərə girərək oradan 1350 manat pul, 100 abəşəd onları və ümumi dəyəri 110 manattan çox edən qızıl zəminət əşyaları oğurlayıblar. Faktlarla bağlı Quba rayon polis şöbəsində cinayətçi başlanılıb. Məhkəmənin qərarı ilə Rəşad Quliyev, Nadir Nadirci və Bəxtiyar Nərimanovun barəsində həbs, Reyal Seynovun barəsində isə polis nəzarəti altına vermə qəti imkan tədbiri seçilib.